Azərbaycanın Rusiyadakı səfirliyi bu ölkənin Xarici İşlər Nazirliyinə, birinci kanallarında yayımlanan Böyük Oyun verilişinin efirində Rusiyalı politologlar və erməni əsilli ekspertlər tərəfindən səsləndirilən açıq-aşkar anti-Azərbaycan çıxışları. Azərbaycanın ərazi bütövlüyünün şübhə altına alınması və dövlət xəritəsindən təhrif edilməsi ilə əlaqədar rəsmi sərt etiraz notası göndərib. Xüsusi vurğulanıb ki, verilişin qonaqları öz çıxışları ilə Ermənistan cəmiyyətində revanşist qüvvələri keçmişdə qalan münaqişəni canlandırmağa təhrik edir və separatizmi açıq şəkildə dəstəkləməklə iki xalq arasında düşmənçilik toxumu səpirlər. Səfirlik Nazirliyin diqqətinə çatdırıb ki, dövlət telekanallarında qərəzli bəyanatlardan istifadə edilməsi və aşkar siyasi təxribatlara yol verilməsi Rusiya prezidenti tərəfindən dəfələrlə səsləndirilən və Azərbaycanın ərazi bütövlüyünə dəstəyin ifadə olunduğu Rusiyanın rəsmi mövqeyinə zidd olmaqla yanaşı, həm də regionda uzunmüddətli sülhün, sabitliyin və təhlükəsizliyin təmin edilməsi istiqamətində atılan addımlara xələl gətirir. Sənəddə qeyd olunub ki, regionda mövcud olan kövrək sülh şəraitində gərginliyə səbəb ola biləcək və vəziyyəti daha da gərginləşdirə biləcək təxribatların qarşısının alınmasında kütləvi informasiya vasitələri nümayəndələrinin üzərinə xüsusi məsuliyyət düşür. Həmçinin təəssüflə vurğulanıb ki, sözgedən tokşounun aparıcısı və bu dırnaqarası tamaşanın birbaşa iştirakçılarından biri, Vahid Rusiya fraksiyasının üzvü, Dumanın Beynəlxalq Məsələlər üzrə Komitəsinin sədrinin birinci müavini Vyacheslav Nikonovdur. Hakim partiya nümayəndələrinin bu cür davranışı Azərbaycan-Rusiya strateji tərəfdaşlığı və müttəfiqlik qarşılıqlı fəaliyyətinin ruhuna ziddir. Eləcə də iki tərəfli münasibətlərə əhəmiyyətli dərəcədə zərər yetirir. Azərbaycan tərəfi Rusiyadan kütləvi informasiya vasitələri nümayəndələrinin təxribat xarakterli hərəkətlərinin dayandırılması və gələcəkdə təkrarlanmaması üçün təxirə salınmaz tədbirlər görməyi tələb edir.